İnsan özündən sonra nə qoyur bu gəlimli-gedimli, sonucu ölümlü dünyada? 5-10 kəlmə şirin söz, özünü ovudan qədər nəğmə, bir də heç vaxt saralmayacaq, solmayacaq, unudulmayacaq şərəfli ad. O ada çatmaq, o adı qorumaq üçün nələrə qatlaşmaq, hansı əziyyətlərdən keçmək gərəkdir? Şəhid olmaq. Vətəni öz canından artıq sevmək üçün gözəl ürəyə sahib olmaq lazımdır. Elə Murad Məmmədov kimi. Murad Vaqif oğlu Məmmədov 17 aprel 1989-cu ildə Biləsuvar şəhərində dünyaya göz açmışdı. Biləsuvar rayonunda biz anadan olmuşuq, hər iki qardaş, hər ikimiz. Ümumiyyətlə, biz ailədə 4 nəfərik. Bacı qardaş, 2 bacım var, 2 də qardaş idik. Məhəllədə, qonşularda da hamı onu çox istəyərdi. Yəni, heç kimin sözün, belə deyək də, qulaq ardına vurmazdı, itiraz etməzdi. İstəyərdi ki, hamının, məsələn, dadına çatsın, işin yerinə yetirsin. Axırıncı uşaq olduğuna, o məni çox istəyirdi, hədsiz. Gedib gəlirdi, iş görürdüm, üzümü öpürdü. Ay mama, ay mama, gəlmişəm. Bir də rəhmətli nənəsi onu çox istəyirdi, ən çox. Mənə gəlirdi məktəbdən gələn kimi, deyirdi ki, qol gücü eləyək. Qol gücü eləyək. Eləyirdi də, gücü çatmırdı, uşaqdı, eləyirdi. Otduğum yerdə bir də gördüm, məni şüpürlədi. Dedim, ay, sən... Mən niyə bir incidirsin? Murad çox dəcəl olduğu ilə bərabər də çox cəsur uşaq idi. Yəni, qarşısına qoyduğu məqsədə çalışırdı ki, çatsın. 1996-cı ildə şəhər 4 saylı orta məktəbə getmiş, 2007-ci ildə 11-ci sinifi bitirmişdi. Balaca, cılız, qarabuğday, şirin oğlan idi. Heç çantasına gücü çatmırdı. Bacıları onun çantasını gətirirdi sinifdə, partasını qoyurdu, otuzdururdu, sonra çıxıb gedirdi. Çox sevimli şagirdim olub, çox şirin, zarafatçı sevən, zarafatçı. Mən onları ən məşhur bizim yerlərə, tarixi abidələrə ekskursiyaya aparanda, məsəl üçün, Şəkiyə aparmışıq, Xan Sarayına aparmışıq, sonra Suraxanıya od abidəsinə aparmışıq, eyni zamanda Zaqatalıya qalaya aparmışıq və demək olar ki, bu ekskursiyalarda eyni zamanda dərslərin özündə Murad fərqlənən, diqqəti özünə cəlb edən əsl hərbiçi psixologiyasına malik idi. Deyirdi, ümumiyyətlə, bütün sözlərin üstündə durdu, amma gələcək barədə verdiyi sözlərin üstündə durdu. Ki, belə eləyəcəm, elə eləyəcəm, gedib hərbiçi olacam, qayıtmayacam, yer gəlsə şəhid olacam. Uşaqlığında orta məktəb uşaqlarının ağına gəlmədi, belə böyük-böyük düşüncələr falan. Amma biraz gələcək barədə biraz fərqli yanaşırdı, gülümsəyirdi. Onun həddindən ziyadə Azərbaycan xalqına, onun tarixi keçmişinə, qəhrəmanlığına həsəd ilə baxardı. Biz Xurramilər hərəkatın keçəndə, Baba Şahda danışanda Muradın gözlərinin yaşarmasını gördüm. Sonra onu çağırdım yanıma, dedim, niyə? Dedi, hey bilən ki, qəhrəman gərək ölmürdü. Amma söhbət ondan gedir ki, Murad özü o qəhrəman kimi özünü təsəvvür edirdi. Muradın xarakterində insanlıq, vətənpərvərlik, dostluq, yoldaşlıq, bunların hamısı var idi. Öz vətəninə, torpağına da sadiq, anasına və ana vətəninə. Anasını çox istəyərdi. Ailədə ən çox istədiyi anı idi onu. O qədər anamı çox sevirdi bu Murad. Mən bilirdim ki, anama görə narahat deyildim, rahat idi ürəyim. Az yaşı var idi, demək 5-da, 6-da, 7-9-da o vaxtın. Ancaq belə istəyirdi ki, hardansa pul qazansın, ailəyə köməklik eləsin. Yəni, belə bir xasiyyətlər var idi onun. 11-ci sinif qutaranda dedim, Murad,
səni oxumaq lazımdır. Dedi, əmi, mən hərbi məktəbə gedəcəm. Dedim, milli orduya yoxsa, dedi, sərhəd qoşunlarına sənədlərimi vermişəm. Dedim, bala ged, Allah xeyri versin. Nəsə getdi, keçə bilmədi sərhəd qoşunlarında. Gəldi, sərhəd qoşunlarından gələndən sonra bunu apardılar milli orduya. Amma qardaşımın xidməti başladı Qazax rayonunun Qaymaqlı kəndindən. Orada Qazax rayonunda əsgər oldu o. O da döyüş bölgəsində xidmət edirdi. Bir dəfə getmişdim onun yanına, bir gecə də orada qaldım. Qardaşım haqqında onun qrup komandirindən soruşdum. Valla mən elə birinci sualım ona oldu ki, bəs mənim qardaşım necə xidmət edir burada? O da mənə cavabında dedi ki, tək burada xidmət edənlər sənin qardaşın kimi olsun. Sonra qardaşım orada xidmətin başa vurdu, il yarım xidmət elədi, il yarım xidmət elədiyi dövrdə bütün hərbi qulluqçulara, əskərlərə, yəni müddətli hərbi qulluqçulara il yarım xidmət elədiyi dövrdə 10 gün məzuniyyət verilməlidir. Yəni verilir, qanunla verilir. Bu adama bu məzuniyyət verildi, bu Murad gəlmədi, istəmədi, dedi mən qalıram burada. Bir dəfəni təxris olub gələrəm. Bu il yarım ərzində bir gün də evə belə gəlmədi. Əskərlikdən gəldi, iç üstündən bir az keçmədim. Qızım biri Rusiyada, ailə qurub rayona vermişəm, amma Rusiyada yaşayırlar. Getdi orada işlədim. Kömək elədi, Rahim ev alırdı. Ona kömək elədi, evin aldı. Təzədən qayıtdı Azərbaycana, orada xidmət eləmək istədiyini dedi mənə, dedim, yenə fikirləş, özün bilsən, orada olmuşsan, qaydalarda bilirsən, yəni onun çətinliyi də nədir, işi də nədir, bunların hamısını sən bilirsən. Hətta o əskərlikdən qaydandan sonra hərbiçi olmaq arzusunu bildirəndə mən də, atam da, yəni çox ona məsləhət verdik ki, sənin qardaşın artıq hərbiçidir. Bəlkə sən başqa bir sənət seçəsən, yəni hərbiçi olmayasan. Amma o çox təkidlə, israrla bildirdi ki, yox, mən bu yolu seçmişəm, getmək istəyirəm. Bilmirdi o brilliant nə deyirlər, yaprastı, o elə şeylərdən biraz kənar idi. O elə bildi ki, həqiqətən bu brilliantdır. Dedim, elə yenə ki, o bilməsin. O elə bilsin ki, mən brilliant qaşda almışam. Amma düz indi o bunu mənə alıb, brilliant yoxu, nə bilim. Amma birinci maaşını alıblar mənə üçün. Onun komandirin şəxsən tanıyırdım. Komandiri də həmin komandir. İstəmirdi o heç geçsin xüsusi təyinatlıları. Çünki heç bir komandir, məsəl üçün, öz tabiçiliyində olan yaxşı hərbi qulluqçunu başqa hər hansı bir bölməyə getməyini istəməz. Yəni, yayında qalıb xidmət etsə daha yaxşıdır. Çünki hər yer Azərbaycan ordusu. Amma Muradın fərqi bizlə onu deyidi ki, o fiziki imkanları, onun sağlamlığı imkan verirdi ki, o gedib xüsusi təyinatlılarda xidmət etsin. Murad ilk gəldiyi gündən bizlərə hansı ki o müəyyən bir etaplar, hər birinə müəyyən bir etaplarını keçdikdə Murad hiss olunurdu. Yəni o gəlib yaxınlaşırdı, soruşurdu. Ondan əlavə də o Xocalı soyqırımda bizim ana və bacılarımıza, uşaqlarımıza işğalçı Ermənistan hansı ki ordusu necə başına fələkət gətirdiyini o həmişə göz qabağına alırdı. Bunun sayəsidir ki, Murad qardaşımız hərbiyə, hər bölümünə, xüsusi təyinatlı ailəsinə uyğun olaraq hərəkət edirdi. Muradla biz bir yaşlıydıq, yəni ki, eyni təvəllüddəyik Muradla biz. Timdə hər kəsin öz vəzifəsi var idi, bizim də vəzifəmiz hədəfə girmək idi. Yəni ki, düz alovun güllənsinə girmək idi ki. Biz yəni ki, orada bilirdik ki, qarşıda gedib getmək vaxt gəlmək yoxdur. Yenə də biz bu sənəti şərəflə gedib yerinə yetirmək məqsədindən, yəni canla başla gedib girdik. Bilirdik ki, gediş var, gəliş yoxdur. Yəni özü də hər zaman
vətənpərvərliklə danışırdı. Hər zaman dərslərində də seçilirdi. Döyüş hazırlığına seçilirdi. Çox istəyirdi özü də düşman arxasına keçsin, düşmanı məhv eləsin. Hər məni görəndə deyirdi ki, bizim taytuşumuz, yəni ki, valideyn izasına gedir. Yəni biz hələ buradayıq, belə bir şey deyirdi. Yəni belə zarafatçılıq idi həmişə. Son görüşümüzdə bizdə qonşuda toya gəlmişdi. Mən ondan soruşdum ki, Murad, bəs sən məni nə vaxt çağıracaqsan toya? Dedi ki, yəqin ki, yaxın günlərdə çağıraram. Və ondan belə bir şərt kəsdim ki, sənin böyük qardaşın evlənəndə qızı birinci mənə göstərmişdi. Sən necə mənə göstərəcəksən? Dedi, yəqin ki, birinci sənə göstərəcəm. Mart ayının 15-i idi. Axırıncı dəfə o gəldi bizə, mənlə görüşdü. Biz onunla zarafatlaşdıqda dedi, əmi, mən subaylığın daşını atıram. Dedim, Allah xoşbəxt eləsin, bala. İstədiyi bir xanım da var idi. Məsə atası xoşlanmışdı qızın tərbiyəsin. Muradı oradan dedi, o da məzuniyyətə çıxanda gəldi. Gəldi, qızı gördü, xoşu gəlmişdi. Dedim, amma elə xoşum gəldi ki, qız o qədər belə xoşuma gəldi, ürəyimə yatdı. Elə xoşum gəldi onun. Dedim, mən eyni, sən nə deyirsən, qovda olsun. Getdim qızı anasına, çox belə birinci dəfə idi gedirdim. Elə ailəlikcə getdik, aldıq, verdik. Əvvəl dedi, 6-sı gələcəm məzuniyyətə, amma 22-si qayıdacam, martın 22-si qayıdacam. Dedim, Murad, onda elə vaxta salaq ki, sənin nişanı o vaxtlarda olsun da. Olmadı. Ayın 6-sı gəlini götürdüm, da gördüm, Murad gəlmədi. Gəlini götürdüm, iki gəlinlərin ikisində. Götürdüm, apardım karvanda, oturdum özüm. Dedim, seçim eləyəndə bilmirəm, nişana nə alırsa, nə alırsa. Hər bir şeyin aldı gəlin. Üzüqünə qədər özü seçdi. Aldı, mən oturdum orada, pulum verdim. Zəng elədi telefona. İş görürdüm, mamamla danışdı. Oradan gördüm, mama deyir ki, soruş mama, gör, Zülfiyə bəyəndi Zəhranı. Qızın adı Zəhriydi. Mən də burada telefonda gedib özüm ondan danışmadığım üçün peşmanlıq hissi duyuram. Çox deyirəm, o sözü üçün özüm deyərdim. Dedim, mama, dedim, Murada deyilən ki, bəyəndim. Çünki qız elə özümüzü oxşayır, dedim. Çox gözəl, dedim, seçim eləyib. Hər bir şey səbətlərə qədər aldı, hazırladı. Bütün xonçalar hazır vəziyyətdə. Demək, martın 15-i, axırıncı çərşənbə. Axşam çağı idi, işdən qayıtdım, saat 7-8-ə işləyirdim. Gəldim belə Rahimgil birinci mərtəbədə olurlar. Podyezdən belə qalxanda gördüm Muradını Zəhra qapını açdılar. Əl-ələ tutublar, çölə çıxırlar. Bunları gördüm belə bir qəribə olduğumda, yəni ay Allah sənə çox şükür Muradı da evləndirəcəm, da yüküm qutaracaq mənim. Murad dedim, amma məni geri çağırdılar. Elə orada padezdən. Dedim, amma məni geri çağırdılar. Sən inansa, birinci mərtəbə nədir? Mən qalxabildim. Nə qədər elədim. Elə bir dünya orada uçdu, qaldım altında. Elə bir hiss elədim ki, nəsə var. Getdim, gördüm, süfrə səriblər, yaxşı stol açıblar. Murad da su alırdılar, narıdı, gəldi Zəhrə ilə oturdular. Hamı yiyib, içirəncə mənim fikrim Muraddan. Yenə də özümə yerə qoymadım, dedim, nəyiniz, ana qurba, yəqin gedib gələrsən də, icazə alarsan, deyərsən, 20-si nişanımdır mənim, martın 20-si gələrsən. Dedi, yox, mama, gəlməyəcəm. Dedim, yox, gələrsən, icazə istəyirsən, komandoruya mən zəng eləyim, yalvarım ki, sən gəl nişanında iştirak elə. Dedi, yox, mam, nə demişdilər sonra, mənə dedi ki, yox, gəlməyəcəm, mam. 2016-nın apreli də, yəni, müharibə əmr verməsi ilə əlaqədar, məlum, yəni ki,
səbəblərdən xüsusi təyinatlılar da orada iştirak elədilər. Və mən düzdür, bir valideyn kimi, bir Azərbaycanlı vətəndaşı kimi o tərəflərin konkret deyə bilmərəm. Ona görə onlar hərbiçiydi, öz yəni sahələrin, öz işlərin yaxşı bilirdilər. Aprel döyüşlərindən düz 2 ildir ötür. Bu aprel döyüşləri zamanı hər birimizin yaddaşındadır. Bizim aprel döyüşləri zamanı düşmanımız erməni işğalçıları Azərbaycanımızın müəyyən mövqələrindən olub. Bir Gülüstan tərəfdə, bir Talışkən tərəfdə. Gülüstan tərəfdə ki, məsəl üçün, biz Gülüstan tərəfdə hədəfə girdik, hədəfə girib hədəfi vurub çıxanda, o hədəfin müddəti var, 5 dəqiqə, 3 dəqiqə. Həmən hədəfi vurub biz geri çəkildik sıradı. Onlar başladı artillerindən atmağa həmin toçkanı. Onda hər birimizin bura kimi suyun içində keçmişdik. Biz aşağıya düşəndə, geriyə qayıdanda. Onlar bizi vurmaq məsələn, biz də rasiyayla çıxdıq ki, biz neytralı qalmışıq, düşman bizi vurmağa qoymuyor. Azərbaycan tərəfdən də artilleriyə başladı onlar tərəfə döşüməyə, onlar da bunlar tərəfə. Biz qalmışıq neytralda, belə düşüb havada baxırıq, göydə ancaq bir-birini atırlar. Biz tərəfə vurmaq. Harasa səhər vurub çıxanda gözlədi hava qaralmağını, bir sutqa orada qaldıq, bir sutqadan sonra hava qaraldı gecə səhərətində. Başladıq yavaş-yavaş, 5-5, 3-3 biz tərəfə keçməyə. Biz tərəfə keçdik. And olsun Allah, saat ya 5-7, 7, bunların arası. Elə bir ürəyimin başına güllə vurub, elə o kravatdan özümü attım yerə ki, elə bir ürəyimin başına gülləni vurdu. Atlandım yerə, durdum, dedim, Bismillah, Rəhman, Rəhəm, ay Allah, bu nə idi? Rahim. Murad deyəndə qaynatam o bir otaqdan tək səbir. Ondan sonra biz gəldik, biz tərəfə çıxdıq. Bir də dedilər ki, yenə düşman hücuma keçib, Talışkən istiqamətində. Bizim də döyüşçü yoldaşlarımız həmən Ərəfədə mühasirəyə qalıbdır. Biz də dedik ki, canla başına biz yenə getmək istəyirik. Öz istəyimizlə həmən istiqamətdə daxil olduq. Yenə gecə vaxtı, gecə şəraitində, yəni minalmış sahənin aça-aça daxil olduq həmən hissəyə. Gecə şəraitində. Səhər ağır-ağırda yenə atışma başladı. Həmən istiqamətdə mənimlə böl-bölə vuruşan Məmmədov Murad idi yanımda. Elə səhər ağır-ağırda bir də atışmada bir də sağıma baxdım ki, Məmmədov Murad ay ana deyib bu səsini tutub çöktü. Çöktü, qışqırdım, nə oldu, nə oldu deyə gördüm vurulub. Qaçdım tez atışa-atışa yanına, gördüm yaralanıbdır. Döyüş atış mövqəyi ilə çıxartmaq istəyəndə, həmin Ərəfədə də mən də yaralandım. Yaraları ağır idi. Ağır mən əlimdə olan vasitələr, işdi bir yardımla nə qədər səy görsəsən də, nə qədər çalışsam da, mənim sənətim, mənim ixtisasım orada işdi bir yardım görsətməkdir. Yəni, muradımızı itirdi. Bəyək yenə də buralarım. Hər insan da döyüşdə öz kəlməyə şəhadətlənməsi demir. Amma Məmmədov Murad. Öz kəlmi şəhadətləməsi dedi. Həmin vaxtı bilmirəm, sevinç göz yaşları idi. Bilmədim, yoxsa amma muradı itirməyimizin göz yaşları idi. Onda özümüzü saxlaya bilmirdi, həqiqətən özümüzü saxlaya bilmirdi. Bir yandan da qələbə sevinci. Qələbə sevinci ona görə ki, biz düşməni qətiyyətlə sındırdıq. Sındırdıq ona görə ki, biz istənilən vaxtı düşmənə elə bir ağır zərbə vurduq ki, vəziyyət dəyişəndə düşmən mat-mətal qaldı. Hətta icra nümayəndələrindən soruşdum ki, bəlkə ünvan səhvdir və onlar təkidlə dedilər ki, yox. Və mən özüm soruşdum ki, bəlkə o deyil. Yenə də vurguladılar ki, biz Mikail Müşfiq küçəsi ev 4-dür həmin ünvan. Aprel ayının 4-də saat 11-in yarısı olardı belə. Oturmuşdum evdə, bilirim zəng gəldi. Tanış olmayan bir nömrədən zəng gəldi. Götürdüm, dedilər ki, Yaqub, xanlar müəllimdir. Beləsi varın icra başçısının mavini. Vaqifin telefonu verir.
gördüm bunun səsidir. Dedim ki, siz mənim qardaşımla danışmaq istəmişsiniz. Nə deyəcəkdi? Dedi ki, nə bu qardaşın demədi. Dedim, xeyr, qardaşım mənə heç nə demə. Bəs sən məni yaxşı tanıyırsan, biz neçə illər bir yerdə işləmişik. Sən mənə nə olsa deyinən, mən nə problem var ki? Dedi, bilirsən də Murad. Dedim, yaxşı. Ağırlığa da dözmək lazımdır. Həyatın son tərəfində, ağır tərəfində insan dözməlidir. Dedim, Rahim, bəs sən haradasan? Dedi ki, mən hərbi hissədə kolon yola düşür, mən də orada nizamlayacağım. Dedim ki, sən qayıd evə. O mənə heç nə demədi. Mənə bilirsiniz o nə dedi. Dedi, ata, anama nə deyəcəyik? Bilirsən, onlar bir-birinə çox bağlıydılar anasından. Mən dayı dinmədim, telefonu söndürdüm. Qapı açıldı Rahim. Rahim, niyə gəldin ana qurban? Deyir, niyə mama, istəmirsən gəlməyəm? Dedim, yox, ana qurban, saat neçədir ki, sən gəlmirsən bu vaxtda? Dedi, gəldim də. Gəldi, bu otağa girir, o otağa girir, bu otağa girir. Nə axtarırdı da bilmirəm, amma girib çıxır. Dedi, sən bu vaxtı gəlməzdin, bu vaxtı niyə gəlibsən? Gecə saat 1-dir. Dedim, Murad yaralanıb. Bunu məndən başqa kim deyə bilər ki, anasına? Anama. Mümkün deyil. Dedi, bala, Murad yaralanmayıb. Anam yıxıldı. Anam yıxıldı. Ondan sonra da ki, hərbi komissarlıqla uşağın gələcəyi, hara gələcəyini dəqiqləşdirdik. Ondan da sonra axır nəticəsi də, qardaşım şəhid olmuşdu. Artıq heç nə onu geri qaytarmırdı. İnanırım, o anama dediyim ki, söz Murad yaralanıb. Yəni, Murad, onu anama mən demişəm. O məni çox incidir, məsələn, həyatda. Elə bil, qardaşım bir zərbə idi. Ona anama demək də başqa bir zərbədir. Mən bilirdim, Murad şəhid olacaq. O hissi mən duyurdum mənə. Evdə böyüklər, qaynatam deyirdi, qaynanam deyirdi, bala səbirli ol. Yəni, Murad elə həmişə gedib, heç nə olmaz. Sən niyə belə deyirdim, yox, o ürəyimdə o hiss var idi mənim. Mən o hissi bu gündə heç kəs ifadə eləyə bilmirəm. Deyirəm, yoldaşıma zəng gəldi, başqa otaqlıydım. O telefonda deyəndə ki, hə, mənim Murad adında qaynım var. Mən onda bildim ki, Murada nəsə olub. Onda ucəyə əmin oldum. Əmin oldum, sonra dedilər, burada xəstəxanada yaralıdır, gətiriblər. Getdim, xəstəxanaları bütün gəzdim. Tapma. Tapa bilmədim. İki şəhid gəlmişdi, biri Raquf Orucov, bir də Muradı gətirmişdilər. Dəfn mərasimi Azərbaycan adətinə, qaydasına görə çox gözəl təşkil olunmuşdu, yəni Sumqayıt İcra Hakimiyyəti. Zakir Fərəzov tərəfindən yəni sərəncam verilmişdi və hazırlanmışdı. Anca məsələ burasında idi ki, mən nə bilim Allahın talihin qisməti idi. Ona elə orta məktəbdə general deyə çağırırdım. Doğrudan da heçdir. Adamın ürəyi ağrıyır ki, elən ki, bir övladımız itirdi, elən ki, bir övlad getdi. Təsəvvür edir, bir tək o deyir, bax, Mübariz İbrahimov da bizim biləsvardandır. Mübariz İbrahimov kimi adamların sayı hesabı yoxdur bu xalqda. Murad haqqında xatirələrim odur ki, uşaqlıq dövrlərində də ailəmizin içində böyüyüb, uşaqlığın gözümüzün önündə onun bu cəsarətdə, gələcəkdə kim olacağını hələ bilməzdik. Lakin
Bizim ailə ümumiyyətlə bu vətənpərvər bir ailə olub. Bizim bu döyüşdə iştirak edən bütün hərbiçilərimiz göstərdi ki, Azərbaycan nə qədər qüdrətli bir ölkə çevrilib və bugünkü anda hər an hazırdır ki, baş komandanın əmrini yerinə yetirmək. Mənim ən başlıca ürək sözüm budur. Şəhidlərimizin qanı yerdə qalmamalıdır. Şəhidlərimizin ruhu rahat yatmalıdır. Gələcəyə biz heç bir problem qoymamalıyıq. Sizə mən səmimi qəlbən bir şey deyim. Əgər həyatda insana hər şey verilərsə, eləncik həyatın əhəmiyyəti olmaz. İnsan gələk nə uğrunda mübarizə aparaq. Biz də mübarizə aparırıq öz torpağımız uğrunda. Ana torpaq deyirlər. Bu, Qurandan da qabağa gəlib torpaq. Namusdan da qabağa gəlib torpaq. Bu demək olar ki, Azərbaycanın tam məndiqi deməkdir. Murad Allaha bağlı adam idi. Murad pis vərdişləri yox idi onun. Murad tərbiyəsi ilə seçilirdi. Bir də Murada kürək sövkənəsi oğlan idi. Biri onun haqqında danışanda mən qürür hissi keçirdirəm. Doğrudan da Murad bizim üçün adın qoydu getdi. Murad bizim ailə üçün, yenə də deyirəm, çox önəmli bir şəxsiyyət olub. Çox sakit təbiətli olması, böyüyə kiçiyə hörmət eləməsi, onu ümumiyyətlə nəinki öz ailələrində, həm də bütün o əhatədə yaşayan hər bir insanın sevilməsinə çevrilmişdi. Yəni, hər bir kəs, yəni bəziləri deyəndə ki, qəhrəmanlar necə yaranır? Bax, o qəhrəmanın doğulduğu gündən, şəhidlik zirvəsində yüksəldiyi gün hər gün mənim yadımdadır. Onun birinci sinifə getməsi, hətta lap kiçik yaşlarından ayaq tutub yeriməsi, ilk söz deməsi, birinci sinifə getməsi, orta məktəbi qutarması, onu əsgərliyə necə yola salmağımız, əsgərlikdən qaydanda necə qarşılamağımız, bütün bunlar hamısı bir lent yazısı kimidir, mənim gözümün qabağına gedir. Və mənim özümə qəribə gəlir ki, mən doğrudan da belə bir qəhrəmanın yetişdiyini görmüşəm körpəlikdən. Son gününə qədər yetişdiyini görmüşəm, amma yəni biz bir xəbər olmuşuq ki, bizdən bir çəpər, bir setqa deyək də o tərəfə bir qəhrəman yetişirmiş. Amma bizim heç birimizin bundan xəbəri yox imiş. O mənim üçün balaca qardaş olub. Demək olar ki, ailənin ən kiçik bir üzvü olub. Yəni, qardaşlarıma göstərdiyim məhəbbət, Murada göstərdiyim məhəbbətdən, bəlkə hal-hazırda Murada göstərdiyim məhəbbət onlardan da yüksəkdir. Öz layiqli yolum tutdu, şərəflə getdi bu həyatdan. Yəni, fəxr olunası şəkildə öz dəfinin də insanların, kütlənin, yəni, xalq sevə-sevə onu mən orada gördüm. Yəni, necə şəhidi necə dəfin eləməlidir xalq və yaxud da necə olunmalıdırsa elə də elədilər. Allah bütün şəhidlərimizi Qəni-qəni rəhmət eləsin, yerləri beyişdi olsun. Belə bir deyim var, torpaq uğrunda ölən varsa vətəndir. Bizim də vətənimiz var, vətənimizin uğrunda. Bundan qabaq da şəhidlərimiz olub, şəhid bundan sonra da olacaq. Bu danılmazdır. Amma Allah heç kimə övlad atçı verməsin, yaxud da ki, qardaş. Çox çətin məsələdir. Yenə də deyirəm, müharibə varsa, torpaq işğal altındadırsa, deməli, orada şəhid də olacaq. Qəhrəmanla səsinə də getdi. Vətən uğrunda, hər bir uğrunda, Azərbaycan torpağı uğrunda. Vətən demək, ana deməkdir. Məmmədov Muraddır və yaxud digər şəhidlərimizin qəhrəmanlığı barədə çox danışmaq olar. Çünki bu insanlar torpaqlarımızı öz canı bahasına qorudular. Yəni, heç bir həyəcan olmadan, qorxu olmadan
yalnız fikirdə bir şey var idi. Düşməni məhv etmək və işğal altında olmuş torpaqlarımızı azad etmək. Təbii ki, həmin ərazilərdə düşmən məhv oldu və müəyyən ərazilər düşmənlərimizdən azad edildi. Böyük qəhrəmanlıqlar göstərdilər. Çətin idi. Həmin gecə çox çətin oldu. Amma çətin olduğu qədər də hər birimiz üçün şərəfli idi. Düzdür, bizim 92-94-cü illərdə çox uşaq idi. Bu hissləri yəni başa düşə bilmirdi. Amma bu hissləri yaşayandan sonra həmin ərəfələrdə də şəhidlərimizin, qazilərimizin nə hisslər keçirdiyini başa düşdük. Ona görə də biz bugün şəhidlərimizlə fəxr edirik. Onlar olmasaydı, biz bugün bu torpaqların üstündə rahat yeriyə bilməzdik, rahat gəzə bilməzdik. Mən əmimlə doyunca vaxt keçirməmişdim. O hələ də mənim ürəyimdədir. Mən onunla fəxr edirəm. Fəxr edirəm ki, mənim əmim vətəni uğrunda, torpağı uğrunda şəhidlik zirvəsinə ucaldı. Mən isə onu tarixlərdə yaşadacam. Mən əmimin həyatı oldum bu dünyada. Mən əmimin şairəsi oldum bu dünyada. O getdi, gəlməyəcək bir gün yenə. Əmimin şəhidliyindən bir ildə keçdi. Səni düşünürəm hər an, səndən danışır hər yan. Bilirəm hər şey vətən üçündür. Əmimin şəhidliyindən bir ildə keçdi. Sən bizim qayğımıza qaldın. Qəlbimiz qırılanda qəlbimizi açdın. Sənin üçün darıxmışam. Əmimin şəhidliyindən bir ildə keçdi. Sən mənim bircə əmim idin. Ürəyimdəki bir parça idin. Səni gözlədim, gəlmədin. Əmimin şəhidliyindən bir ildə keçdi.